Açılışda çıxış edən Lənkəran şəhər icra hakimiyyətinin başçısı Talih Qaraşov yeni binanın istifadəyə verilməsi münasibətilə sakinləri təbrik etdi. Bildirdi ki, ölkə başçısının uğurlu siyasətinin əsasını məhz əhalinin sosial rifahının yaxşılaşdırılması təşkil edir. Qəzalı vəziyyətdə olan binaların əsaslı təmiri və ya yenidən tikilməsi də buna misaldır. Çıxışların sonunda müasir standartlara uyğun inşa olunan binanın yeni mənzillərinin açarları sahiblərinə təqdim olundu. Daha sonra mənzillərə baxış keçirildi. Lənkəran şəhəri Şəhərlər Xiyabanı küçəsi 46-2 A saylı ünvanda, yəni indik bu ünvanda 3 mərtəbəli, 24 mənzilli yaşayış binası inşa oldu. Yəni bu binada 24 mənzil, hər bir mənzil 2 otaqdan ibarət olmaqla geniş dəhlizi, mətbəği, yüksəsələ təmir olunmuş sanuzeli, ayrıca avtonom kombi sistemi var, suyu, qazı işıqla təmir olunmuşdur və bizim mənzil komissiyası bir neçə dəfə bu məsələ baxmışdır. Sevincilərinin həddi hüdudu olmayan yeni binanın sakinləri də ölkə başçısının onlara göstərdiyi diqqət və qayğıya görə təşəkkürlərini bildirdi. Çox sağ olsun, biz razıyıq, Allah onlardan razı olsun. Biz çox minnətdar İlham Əliyev prezidentinə ki, bizə bir, məsələn, mənimdən razılıq eləm ki, 4 otaqlı mənzil mən almışam. Razıyıq hər şeydən, zəhmət çəkənlərinə, Heydər Əli fonduna. Cənab Prezidentimiz İlham Əliyev bütün zəhmət çəkənlərə dəyərli təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Bina sakinləri üçün ərazidə yeni uşaq bağçasının da tikintisi aparılır. Məlumat üçün bildirək ki, 2011-ci ilin avqust ayında Heydər Əliyev prospekti 46 saylı binanın sakinlərinin müraciəti əsasında mütəxəssislər binaya baxış keçirib və binanın qəzalı vəziyyətdə olmasını müəyyən edib. 2012-ci ilin may ayında Prezidentin tapşırığı əsasında yeni binanın təməli qoyulub. Qeyd edək ki, Lənkəran şəhərində aparılmış yoxlamalar nəticəsində 15 hündür mərtəbəli yaşayış binasının qəzalı vəziyyətdə olması müəyyən olunub və yaxın vaxtlarda həmin binalarda da təmir bərpa işlərinə başlanılacaq. Elnur Ələkbərov, Hüseynağa Axundov, Lənkəran.